Azərbaycanda koronavirusa 1850 yeni yoluxma faktı qeydə alınıb, 735 nəfər müalicə olunaraq sağalıb. ABŞ-ın sabiq prezidenti Bill Clinton sepsis kimi tanınan qan infeksiyasına görə xəstəxanaya yerləşdirilib. Azərbaycan ordusunun giziri Məmmədov Namin Ruslanoğlu məzuniyyətdə olarkən yaşadığı ünvanda intihar edib. Faktla bağlı araşdırma aparılır. Memar Əcəmi metrostansiyasının yaxınlığında bıçaqlanma hadisəsi baş verib. Nəticədə 23 yaşlı Əli Murad Əlifsət oğlu Bədəlov yaralanaraq xəstəxanaya aparılıb. Faktla bağlı araşdırma aparılır. Qarabağdakı döyüşlər zamanı ölən daha 2 erməni hərbiçinin cəsədinin qalıqları tapılaraq geri verilib. Azərbaycanda uşaqlar arasında koronavirusa yoluxma artmağa başlayıb. Bu barədə Səhiyyə Nazirliyi xəbərdarlıq edib. Bakı sakinlərinə hava xəbərdarlığı. Bakıda və Abşeron yarımadasında oktyabrın 18-dən 21-i gündüzədək fasilələrlə yağış yağacağı gözlənilir.